Salam əziz qardaşlar, bax gördüyünüz, bax bu Şuşa mahi heyvanları satılır. Hamısı birinci qarına və ikinci qarına doğmuş heyvanlardır. Sırf yaylaq dışlaq heyvanıdır, dağ heyvanıdır. Hamısı da boğaz heyvanlardır. Hamısı da qulaqlı, qırmızı qulaq, qara qulaq heyvanlardır. Belə alan olsa, əziz izləyicilər, bu heyvanları verər. Hamısının da ağzında quzu dişi var, hamısının. İçində qızıl yelindər də var. Əziz qardaşlar, bax, içində yetkilər də var, 15 dənə bal aldı. Yerdə qalanlarına çoxusu, bax, belə yetikdir. Baba, bax, belə yetik. Qızıl yeri toğullardır. Hamısı da sırf şamahı heyvandır. İnşallah kimlər almaq istəsə, əlaqə nömrəmiz var səhifəmizdə, əlaqə saxlaya bilər. Bunların hamısı toğuludur, hamısı. Birinci balyadır. Hamısı belə birinci yedir, bax belə. Göstərəcəyiz qardaşlar. Bunların hamısı keçən ki toğuldu, hamısı. İçində 6 dənə də erkək var, qoçu. 6-sı erkəkdir, yedə qalanda. Birinci, ikinci qarına doğmuş şişəklərdir. Heyvanların 170 heyvanın 150-sinin ağzında qoçu var. Əziz qardaşlar, 150-si birinci qarına doğub, bir ikinci qarına. Kom belə alan olsa razılaşıb verərik. Əlaqə saxlaya bilərsiniz, əlaqə nömrəmiz var. Kimlər istəsə əlaqə saxlaya bilər, hamısı bunların birinci qarınlardır. İnşallah heyvanlar çıxıb satdıraq. Heyvanlar da yanıb, şamahı qoymuş, sırf şamahı heyvanlarıdır, bax gördüyünüz kimi. Dağ yerinə də kim dağa getmək istəsə ala bilər. Heyvan sırf dağaran qoyuldu. Bax bunların hamısı keçən ki toğurlar, hamısı birinci yer, hamısı. İnşallah, birinci qarınlar. Kim almaq istəsə, əlaqə saxlaya bilər. Komda razılaşıb verərik, istəyirsə də satarıq. Bax, bunlar hamısı birinci qarınlar, əziz qardaşlar. Keçən çiçəklər, bax, bunlar hamısı birinci qarınlar. Bax, birinci qarınlar bunlar hamısı. Hamısı. Hamısının quzu dişləri ağzındadır. Görürsünüz bunları.